Elə bu iddiaları dəqiqləşdirmək məqsədi ilə meşə istiqamətinə yol aldıq. Meşə masivinin Yiyənkənd meşə bəyliyinin 16-cı dolayında bir vaxtlar salınmış aqrobağ olduğu iddia edilən ərazidə hər hansı bağdan əsər əlamət yox idi. Səngəri xatırladan gördüyünüz bu xəndəklər bir vaxtlar aqrobağlar kimi nəzərdə tutulmuş ərazinin mühafizə sədləridir. Hazırda isə bu sədlərin heç bir əhəmiyyəti yoxdur, çünki ərazidə bir dənə də olsun həmin ağaclardan əsər əlamət qalmayıb. Hazırda da nəzarətsiz qalan meşə ərazisi ətraf kəndlərdə yaşayan sakinlərin mal qarasının otlaq sahəsinə çevrilib. Sakinlərin sözlərinə görə yaz aylarında ərazinin otları müəyyən pul müqabilində elə kənd sakinlərinə biçənə kimi satılır. O qorunur 2 ay. Qorunandan sonra o çalımı başlayanda meşə idarəsinin işçiləri gəlir, camaatın pulu yığıb, hektarın 50 manatdan kimi gücü nəyə satır. Meşə idarəsi. Verir və onu otun kim aparır həmin onu? Otun həmin çaldığı yerlərin sahibləri. Kənd sakinlərinin sözlərinə görə meşəyə daha çox ziyan vurur.